TV8-in rəhbəri, məşhur aparıcı Acun Ucalı gözlənilməz hadisə ilə üzləşib. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, o Gəl Konuşalım proqramında qonaq olarkən telefonunda o səs yarışmasındakı çıxışlardan birini göstərib. Həmin an Acunun keçmiş xanımı Şeyma Subaşı ona WhatsApp-da mesaj yazır. Blogerin yazdığı sözlər ekranda öz əksini tapıb. Acun salam, nə vaxt görüşə bilərik? Tarixlər barədə danışmalıyıq. Miami oteli və pulla bağlı başqa bir şey danışacağam, deyə Şeyma yazıb. Bu zaman Acun telefonu ekrandan uzaq tutub. Söz gedən kadrlar Twitterdə ən çox paylaşılan və müzakirə olunan mövzu olub. Daha sonra Şeyma sosial şəbəkədə mövzu barədə açıqlama yayıb. Unutmayaq ki, Acunla bir övladımız var. Bizim müzakirə etdiyimiz bir çox maddi və mənəvi hadisələr var. Onlardan biri də canlı yayımda göstərildi. Bu da mənim qismətim, nə deyək? Xahiş edirəm, mövzunu başqa yerlərə yozmayın.